maraqlı sevilən məkanlardan da biri, mədəniyyət ocaqlarından da biri, öz repertuarı ilə həm körpələrin, həm də böyüklərin zövqünə oxşayan kukla teatrıdır ki, ə, Azərbaycan dövlət kukla teatrının kollektivi doğrudan da qurduğu tamaşalarla, o kuklaların oyunları ilə ə, tək uşaqların könlünə oxşamurlar. Hətta böyüklər, valideynlər öz körpələrini ə, həmin tamaşalara aparanda belə valideynlərin xüsusi bir sevgisi yaranır və Təbii ki, bu teatrda da yeniliklər var, yeni repertuarda yeni tamaşalar var. Daha nələr var? Daha ə, balaca dostlarımızı, balaca körpələrimizi nələr gözləyir? Bunu ə, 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 əməkdaşımız Nərmin Aslanla canlı bağlantıya bağlanaraq biləcəyik. Nərmin bizi eşidirsə, salamlayırıq. Sabahınız xeyir, gününüz uğurlu olsun. Bəli, mən hazırda Kukla Teatrındayam və yanvar ayı üçün olan repertuar açıqlanıb. Yanvar ayında hansı tamaşalar oynanılacaq? Bizə daha ətraflı İqbal bəy deyəcək. Sabahınız xeyir. Sabahınız xeyir olsun. Hoş gördük sizi bu yeni ilin ilk həftəsində, ilk günlərində. Sizlərin yeni ilinizi təbrik edirəm, xalqımızın da. Bəli, həmişə olduğu kimi Kukla Teatrı hər zaman qapıları balaca tamaşaçılarımızın üzünə açıqdır və ıı, bu ayda ıı, tamaşaçılarımızın həmişə diqqətində olan, onlar üçün maraqlı olan bir-birindən gözəl tamaşalar repertuarımızda var və yeni tamaşalarımız var ki, onu bizim balaca tamaşaçılarımız demək olar ki, hələ görməyiblər artıq yeni tamaşalardır onlar. Bu ay onları da biz balaca tamaşaçılarımıza təqdim eləyəcəyik ki, bunlardan ıı, Məlik Məmməd tamaşası da yeni bir quruluşda, quruluşçu rejissor Anar Məmmədov, quruluşçu rəssamı Mənam və rus sektoru üçün düyməcik tamaşasıdır. Quruluşçu rejissor Qurban Məsimov, ıı, quruluşçu rəssam Rəvanə Yaqubova və ıı, bu ay bir-birindən daha maraqlı, daha gözəl tamaşalardan biri də yeni gələcək tamaşa 3 tonuz balasıdır. Quruluşçu rejissor Şəhidə Haqverdiyev var, quruluşçu rəssamı Mənam İqbal və ıı, bundan əlavə bizim tamaşaçılarımız hər zaman bilirlər ki, kukla teatri.az saytından girib bizim repertuarımızı izləyə bilirlər. Oradan bizim hansı tamaşası, ə, tamaşalar repertuarda bu ay üçün var. Onu oradan izləyə bilirlər. Amma mən belə e, deyim ki, hansı tamaşalardır bu ay 3 e, donuz balası olacaq. E düyməciq tamaşası olacaq. Əlbaba 40 quldurdu, Məlik Məmməd idi. Ondan sonra bir çox tamaşalarımız var ki, Ağca və 7 gözəl tamaşası yeni tamaşalarımızdan biridir. Bir çox tamaşalarımız var ki, bunlar da girib dediyim kimi saytdan izləyə bilərlər. Və repertuara yeni tamaşaçılarımız gəlir ki biz yeni ildən sonra yeni ruhla başlamışıq. Yəni rejissorlarımızla bunlar barəsində hal-hazırda söhbət gedir. Hələlik bunu sirr olaraq saxlayırıq. Yeni quruluş, yeni piyeslər, yeni əsərlər gəlir ki bunlar da tamaşaçılarımızın diqqətində olacaq. Çox çatdıracağıq onlara bunu da. Təşəkkür edirəm məlumat üçün. Çox sağ olun. Bəli, əziz valideynlər, siz də uşaqlarınızın ə, vaxtının daha səmərəli, daha xoş, daha əyləncəli keçməsini istəyirsinizsə, mütləq bu tamaşalara baxmağa gəlin. Bizdən isə bu qədər, hələlik.